Ne olub, mama? Zəhirmar olub. Başa düşmədim. Tural kimdi? Nə Tural? Mesajlaşdığın Tural kimdi? Eman, mən heç kimlə mesajlaşmamışam. Nə danışırsan sən? Bunu da özümdən uydurdum. Mehman, valla Mehman, kimsə səhv düşür. Mehman, mən ni deyil? Kimdir Tural mənə yalan danışma? Mehman, dirə tanımıram. Kimdir Tural dedim sənə? Bilmirəm. Kimdirsə səhv düşür, bilmirəm. Necə səhv düşür? Sənin tələbə olduğunu, neçənci kursda oxuduğunu hardan bilə bilər o? Tanımıram dedim də sənə. Tanımırsan? İndi yox, bilər. Şərəfsiz. Qaldır telefonu.